Göçədə satmaq üçün narkotik vasitələrin əkidib gecərilməsi ilə məşğul olan şəxs saxlanılıb. Göçə rayon polis şöbəsinə daxil olan məlumat əsasında polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində rayonun Qaraxdır kənd sakini Cavad Nəsirov saxlanılıb. Onun yaşadığı evə və həyəti yanı sahədə yerləşən yardımçı tikiliyə keçirilən baxış zamanı təmiz çəkisi 3 kq 260 qram olan marixuana, eləcə də 2 ədəd qurudulmuş vəziyyətdə çatana bitkisi aşkar edilərək götürülüb. Saxlanılan şəxs əməlinə etiraf etsə də özünə haqq qazandırmağa çalışıb. Bunu özüm istifadə edirəm. də edirəm. Az vaq bir az da satış məqsədi ilə imkansızlıqda. Yəni borcum qardım çoxdur, qardaşım xəstədir. Yəni özüm də istifadə edirəm. Azma istifadə edirəm. Gedim imkan olsa qalanımda satış məqsədi ilə. Necə bir iş deməkdir? Elə birinci dəfəmdir bir ildir. Elə 3-4 ay arasında olan işdir. Yəni indi necəmir, o bilir. Yəni bu aradətə qorulur. Elə qulluğu olmayıb. Yəni elə əkib sahə pay torpağında əkmişdim kanal bedimlə. Elə orada da yəni becərləyib, oradan da çıxartmışdım. Yəni həyat öz həyatımda da qurdulub saxlamışdım. Yəni hələ satış olmayıb da. Əməliyyat keçməsi də yerinə. Bəli, bəli. Elə beşmanam ki. Faqla bağlı Göyçay rayon polis şöbəsində araşdırma aparılır. Mirqəmr Mənsimov, Rəşid Rəsul, Asiman Səlimov Səs TV Göyçay.